Salam. Bugünkü dərsimizdə verilənlər bazası strukturunun yaradılması və verilənlər bazası cədvəllərinin yaradılması ilə məşğul olacağıq. Tutaq ki, məktəb verilənlər bazasını yaratmaq lazımdır. Məktəb verilənlər bazasına aydın məsələdir ki, müdiriyyət, müəllimlər, texniki işçilər, şagirdlər, onların aldığı qiymətlər və bu qiymətlərin qoyulduğu müəyyən fənlər daxildir. Biz şərti olaraq müdiriyyət, müəllimlər və texniki işçilər cədvəllərini yaratmayacaq. Bizim məktəb verilənlər bazamıza şagirdlər, qiymətlər və fənlər cədvəlləri daxil olacaq. Beləliklə, məktəb verilənlər bazasına daxil olacaq hər üç cədvəlin şagirdlər, qiymətlər və fənlər cədvəlinin strukturlarını araşdıraq. Bu cədvəlləri qurmazdan əvvəl onların strukturunu əyani olaraq göstərək. Şagirdlər cədvəlinin strukturu. Hər bir sahənin mənası adından aydın olunur. Hər cədvəldə əvvəlcə sayğac, avtonom və tipli verilən, yəni açar sahə qeyd olunur. Başlıca açar sahə, primary key, hər hansı cədvəldə xüsusi sahədir. Praktiki olaraq hər bir cədvəlin başlıca açar sahəsi olmalıdır. Çünki cədvəldəki yazılar avtomatik olaraq başlıca açara görə sıralanır. Bunun da sayəsində cədvəldə verilənlər həmişə nizamlanmış olur. Cədvəllər, şagirdlər cədvəlində açar sahə kimi şagirdin kodunu götürmüşük və verilənlərin tipi yerində biz onu sayğac tipli qeyd edəcəyik. Sonra gəlir şagirdin adı, soyadı və atasının adı. Biz onları verilənlərin tipi yerində mətin tipli seçəcəyik. Doğum tarixi, tarix zaman, ünvan mətin tipli, sinif ədəd tipli seçiləcək. Qiymətlər cədvəlinin strukturunu araşdıraq. Açar sahə kimi qiymətin kodu götürüləcək və verilənlərin tipi yerində biz onu sayğac tipli qeyd edəcəyik. Qiymətlər ədəd, verilən qiymətlərin tarixi, qiymətlərin verilmə tarixi daha doğrusu tarix zaman tipli, fənnin kodu ədəd, şagirdin kodu ədəd tipli olacaq. Fənlər cədvəlinin strukturunu araşdıraq. Burada açar sahə kimi fənnin kodu və tip yerində isə sayğac götürəcəyik. Fənlər isə mətin tipli olacaq. Əvvəlcə məktəb verilənlər bazası faylını tapıb. Gəlin baxaq. Budur məktəb verilənlər bazası faylını tapdıq. Siçanın sol düyməsini bir dəfə çıqıldadırıq və bununla da verilənlər bazasının əsas pəncərəsinə daxil oluruq. Burada menyu zolağında sazdaniye, sonra isə cədvəlin konstruktor rejimində yaradılması üçün konstruktor tablic düyməsini bir dəfə sıxırıq və bununla da table 1, yəni tablica 1 pəncərəsinin blankı açılır. Cədvəli verilənlərlə doldurmağa başlayaq. Blankın yuxarı hissəsində field name, email poli yazılmışsa da verilənləri daxil etməyə başlayaq. Bunun üçün buradan şagirdin adı, daha doğrusu şagirdin kodu yazacaq və onu da deyim ki, şagirdin kodu bitişik yazılır və kodu böyük hərflə yazılır. Sonra isə tab düyməciyini bircə dəfə sıxmaqla sağdakı grafaya keçirik. Burada yazdığımız verilənin tipi, tip danlıq qeyd olunacaq. Siçanın sol düyməsini bir dəfə sıxmaqla açılan menyudan biz sayğac tipli veriləni seçirik. Sonra isə ikinci sətrə keçirik. Bunu tab düyməsi vasitəsilə də etmək olar və burada biz adı verilənini daxil edirik və onun tipini mətin tipli qeyd edirik. Daha sonra soyadı, və onun da tipi mətin tipli olacaq. Daha sonra atasının adı, və bunun da tipi mətin tipli olacaq. Daha sonra doğum tarixi, və bunun tipi mausun sol düyməsini 3 bucağın üzərində sıxmaqla açılan menyudan tarix zaman tipli qeyd olunur. Növbəti sətrə keçirik. Burada biz ünvan yazırıq və
tipini mətin tipli kimi qeyd edirik. Daha sonra isə sinif, yaxşı olar ki, bu cədvəldə sinif də öz əksini tapsın və onun tipini biz ədəd kimi qeyd edirik. Beləliklə, verilənləri daxil etdik. İndi isə açar sahəni təyin eləyək. Bunun üçün şagirdin kodu verilənini açar sahə kimi qeyd edirik. Nə üçün? Çünki hər bir şagirdin kodu, onun unikal nömrəsi identifikatordur. Bunun üçün siçanın sağ düyməsini şagirdin kodu sözünün sol tərəfində bir dəfə sıxmaqla açılan menyudan açar simvoluna sıxırıq bir dəfə və həmin sahəni açar sahə kimi qeyd edirik. Başqa bir yolla da etmək o da olar. Qeyd edək ki, siçanı seçiləcək sahənin sol sütununda bir dəfə sıxmaqla və alətlər zolağından açar sahəni qeyd etməklə biz həmin sahəni yenə də açar sahə kimi qeyd edə bilərik. İndi isə verilənlərin general hissəsində, yəni obşi hissəsində redaktəsi ilə məşğul olaq. Adı verilənini bir dəfə sıxmaqla həmən verilənin general hissəsində Razmer pole field size hissəsində 255 simvolla qeyd olunduğunu görürük. Lakin sağ tərəfdə maksimum 64 simvol daxil olunması qeyd olunub. Biz 255 simvolun çox olduğunu görürük və bunu ləğv edərək buraya 15 yazmağı məsləhət bilirik. İndi isə şagirdin soyadı. Bu verilənin razmerinin razmer pole hissəsində 255-dən 15-ə yendirilməsi məsləhətdir. Atasının adı, bəli, bu verilənin də həmçinin 255-dən 15 simvolu yendirilməsi məqsədə uyğun sayılır. Doğum tarixi verilənin format pole hissəsindən deməli, redaktə etmək üçün mausun sol düyməsini bir dəfə sıxırıq və açılan üç bucaqdan, menyudan verilən formatların içərisində ən qısa formatı, kratki format datı, göründüyü kimi ay, gün, il formatını seçməklə qeyd edirik. Daha sonra ünvan verilənin araşdıraq. Onun tipi mətinvari olduğundan, mətinvari simvollar 255 yazılıb, biz onu, məsələn, 50 simvol edə bilərik. Və nəhayət, sinif verilənin, deməli, göründüyü kimi burada linna CL-ya yazılıb, yəni biz onu ədəd tipli seçmişik və biz onu tam ədəd kimi qeyd edirik. Bununla da biz cədvəlin doldurulması və redaktə olunmasını başa çatdırdıq. İndi isə cədvəli yadda saxlayaq. Bunun üçün tez başlatma zolağından saxla düyməsini sıxırıq və açılan dialog pəncərəsindən cədvəl bir sözünü silərək yerinə şagirdlər yazırıq. Və OK verməklə biz bu cədvəli yadda saxladıq. Və avtomatik olaraq yadda saxlanılan cədvəl, görürsünüz, sol hissədə peyda oldu. Bununla da biz şagirdlər cədvəlini tərtib etdik, strukturunu yaratdıq və onu yadda saxladıq. İndi isə verilənlər bazamızın ikinci cədvəlini, qiymətlər cədvəlini yaradaq. Bunun üçün yenə də menyu zolağından sözdaniyə, oradan isə cədvəlin konstruktor rejimində tərtib olunması üçün konstruktor tabliz düyməsini bir dəfə sıxırıq və açılan blankı doldurmağa başlayırıq. Beləliklə, IME poli hissəsində, field name hissəsində yazırıq qiymətin kodu. Onu da deyim ki, qiymətin kodu. Bitişik və böyük hərflə yazılır hər ikisi. Tab düyməsini basmaqla növbəti sütuna daxil oluruq və daxil etdiyimiz verilənin tipini, deməli, sayğac tipli qeyd edirik. Növbəti sətrə qiymətlər yazacağıq. Yazırıq qiymətlər. Və qiymətlər verilənin tipini ədəd kimi qeyd edirik. Daha sonra qiymətin verilmə tarixi yazırıq. Və dediyim kimi, qiymətin verilmə tarixi böyük hərflə və bitişik yazılır. Və qiymətin verilmə tarixini biz tarix zaman tipli qeyd edirik. Növbəti sətrə fənnin kodu daxil edirik. Fənnin kodu
verilənin tipi ədəd tipli olacaq. Növbəti sətrə şagirdin kodu daxil edirik. Və şagirdin kodunun da tipi ədəd tipli olacaq. İndi isə açar sahəni təyin edək. Qiymətin kodunu açar sahə kimi təyin edirik. Bunun üçün mouse-un sağ düyməsini qiymətinin kodu verilənin üzərinə gətirərək onun sol hissəsində bir dəfə sıxırıq və açılan menyudan açar simvolunu oraya daxil edirik. Beləliklə, biz cədvəli yaratdıq və açar sahəni təyin etdik. İndi isə general hissəsində verilənlərin redaktə olunması ilə məşğul olaq. Deməli, qiymətlər verilərini bir dəfə sıxmaqla, susqunluqla onun qarşısında linear cell-ə yazıldığını görürük. Yəni, deməli, biz onu ədəd tipli təyin etdiyimizə görə biz onu korrektə edirik və biz burada siçanın sol düyməsini sıxırıq və açılan menyudan biz ədədin tam ədəd kimi götürüldüyünü qeyd edirik. Daha sonra qiymətin verilmə tarixini redaktə edək. Qiymətin verilmə tarixi zaman tarix tipli olduğundan biz onu açılan kontekst menyudan ən qısa formada, kratki format data kimi qeyd edirik. Ay, gün, il kifayət edər. Sonra isə fərnin kodunu ədəd tipli olduğundan yenə də biz onu açılan menyudan tam ədəd kimi və şagirdin kodunu da tam ədəd kimi qeyd edirik. Bununla da biz cədvəlimizi yaratmış olduq. Qiymətlər cədvəli tam hazırdır. İndi isə Ctrl-S düyməciklərini basmaqla biz bu cədvəli yadda saxlaya bilərik və yaxud tez başlatma zolağından yadda saxla əmrini verməklə biz bu cədvəli yadda saxlayırıq. Açılan dialog pəncərədə tablitsa 1 sözünü ləğv edib biz oraya qiymətlər yazırıq. Qiymətlər yazırıq və OK verməklə biz bu cədvəli yadda saxlamış olduq və avtomatik olaraq həmin cədvəl sol tərəfdə peyda oldu. Sonuncu cədvəlimiz fənlər cədvəlidir. Gəlin onu yaradaq. Fənlər cədvəlini yaratmaq üçün menyu zolağından yenə də Sazdanyanı və oradan isə konstruktor rejimini tərtib edəcək konstruktor tablet düyməsini bir dəfə sıxırıq və açılan blankı doldurmağa başlayırıq. Deməli, IME poli hissəsində yazırıq fənnin kodu. Dediyim kimi bitişik və böyük hərflə yazılır və tab düyməsini basmaqla fənnin kodu verilərinin tipini sayğac tipli qeyd edirik. İkinci sətirdə fənlər yazırıq və fənlər verilərinin tipini isə mətn kimi təyin edirik. Mətin kimi seçirik. İndi isə açar sahəni təyin edək. Siçanın sağ düyməsini fənnin kodu verilərinin sol tərəfində bir dəfə sıxmaqla açılan menyudan açar simvolunu daxil edirik. Beləliklə, biz fənlər cədvəlini yaratmış olduq. İndi isə fənlər cədvəlindəki verilənlərin, general hissəsində redaktəsi ilə məşğul olaq. Bunun üçün fənlər verilənini bir dəfə sıxırıq və susqunluqla burada razmer pole field size hissəsində 255 simvol daxil olduğunu görürük. Bunu ləğv edərək buraya maksimum 15 simvol daxil edək. Beləliklə, biz fənlər cədvəlini yaratmış olduq və cədvəli yadda saxlayırıq və tablitsa 1 sözünü ləğv edərək oraya fənlər yazırıq. OK verməklə biz fənlər cədvəlini yadda saxladıq. Beləliklə, biz məktəb verilənlər bazasını və onun tərkibində şagirdlər, qiymətlər və fənlər cədvəllərini yaratmış olduq.